Assalamu alaykum, Xorazmi Allah kanalına abunəçiləri. Bugün sizlərə gördüyünüz Redmi brand altındakı iki tə büdcət ne telefonlardan svoystvalarını göstərib ötüşünə hərəkət qılamız. Redmi Note 11T 5G telefonumuz köpincə flagman versiyalarına tartı kitə dəgən xarakteristikələrini görüyən vaxtı. Note 11 versiyasını görədən bolsaq, azı 2022-ci ildə çıxan ən büdcətli və ən sifəti yaxşı işlətiş üçün ən udobni telefonlardan birisi hesablanadı. Bugün sizlərə şularını açıb, görsətib, salışdırıb, sıravnet qılıb, görsətib bərəmiz. Demək, videomuzu başlayınız. Demək, Redmi Note 11 telefonuna gələdən bolsaq, görüşəyiniz mümkün. Arkası plastik buladı, plastik stekla buladı. Corning Gorilla Glass 3 bilən cihazlanan buladı, 5 əməz. Demək, telefonun özünü görəmiz. Komplektasiyasını əlbəttə. Görüşəyiniz mümkün. Powered by Redmi. İçində çixol çıxadı, simulatoku. İyi xarakteristikələrini görüşəyiniz mümkün. Özündə yaz qoydu. Snapdragon 680. İndi bir plus minus aytıb ötkədəm şöyədə. Snapdragon bilən MediaTek-ni sıravın tətədən bolsaq, Snapdragon köpincə Snapdragon-la səl zərəbini köprak idi. MediaTek-ə qarandı. Üçündə yəndə səl ekonomikli versiyyat çıxarılığa MediaTek-lə, Snapdragon-la səl iqra oyaraq çıxarılığa şun üçün. 6 nanometrini görüşəyiniz mümkün. Axırqı çıxan prosesorlarını nanometrində çıxan. 90 Hz-ni Pony qollab quvvətlidir ekran. 33 wattlı bistri zərətkə bilən cihazlanan və əlbəttə kamerası 50 megapiksellı astronomi kamera bilən cihazlanan. Demək, telefonun özünü açıb görəmiz. Görüşəyiniz mümkün. Arkasını. Arkası glansoyu görüşəyiniz mümkün. Yan başı əldir. Əldində nano plönkəsi boladı. İyi, dinamikini görüşəyiniz mümkün. Stereo dinamik, 2 dənə. Və Type-C. İndi, yenə bir əsasına plusun aktif etkiləmiz. Bədə 3 mm-li audio jack portu bağ. Şuna məzi aktif etkilə durğanımız yox. Hormatlı abunatılar, keyinki video devamında düşünəsilə. Demək, telefonumuzun özünə gələdən bolsaq, telefonun özü aytqanımızın ekranları, arka tərəfləri, Corning Gorilla Glass 3 bilən cihazlanan. İndi yanış tezlikləri az yaqıb, gözətib bərəmiz. Demək, bu telefonumuz yanamanda incə. Note 11T telefonumuzunu toxtalıb ötəmiz. Demək, bu telefonumuzunu qlobalni və indiya versiyaları boladı. Qlobalni versiyalarına gələdən bolsaq, minimum azısı 8 GB-dan başlanadı. Və əlbəttə, pamitlər əsə 256-lıq pamitdən başlanadı. Bu indiya versiyalarına gələdən bolsaq, 6 GB azı 128-lik pamitdən başlanadı. Narxına gələdən bolsaq, bugünkü narxı 2 milyon 400 milyon bolqdırdı. Demək, Note 11-dən farkını görədən bolsaq, ucubə Snapdragon əməz, MediaTek prosesora bilən cihazlanan. Komplektasiyasına gələdən bolsaq, Note 11 bilən bir xılda çıxan boladı, içində çixolu, simulatoku və zərəçikləri boladı. Demək, yenə azı plus minuslarına toxtalamız əlbəttə. Demək, telefonumuzun özünü açadan bulsaq. Arkasını görüşəyiniz mümkün. Ucu umumən başqa flagmanski versiyada çıxarılığın görüşəyiniz mümkün. Made in India peçətləri və MBD qarantiya talonları, QR kodları ilə gələdi. Telefonumuz nəsə? Əlbəttə, Mobil Infinity Urgenç dükkanından xarit qılışlarınız mümkün. Redmi Note 11T 5G. Aslan oyun, kamera modulu 50 megapikseldən təşkil tapqan boladı. Təbşi, Note 11 telefonumuzun özü, kapirofiyası, kameralarda heç qəndi rədəsə yox. Ləkin, minusuna gələdən bolsaq, bir minus tərəfi var. Görüşəyiniz mümkün, Note 11T 5G qlobal versiyasında işinin audio jack boom idi umman. Ləkin, India versiyasında görüşəyiniz mümkün, audio jack coilingdən boladı. Ləkin, India versiyasını əvzəl görədilər. India versiyalədə şu, həm flagman, həm adli büdcətli telefonlarını gibrid variantəsi çıxarladı. Bir də görüşəyiniz mümkün. Dinamiklə də 10 man farkı yox. Stereo dinamik ikisindən birlərində. Yan başlarını görəcəm olsak, metalistiki korpus bilən cihazlanan boladı. Görüşəyiniz mümkün. Bir də Type-C, audio jack-a və əlbəttə stereo dinamik. Telefonunuzu görüşəyiniz mümkün. Əldə tərəfində. Aytıb ötkənimizin əldində nano plönki ikisindən boladı. Telefonu görüşəyiniz mümkün. Aytmayınca, displeyini kəttəlikinə gələdən bolsaq, kəttəliki boyunca Redmi Note 11T 5G telefonumuz kəttərək displeyə iyə. 667 düymədi mənimcə. 667. Redmi Note 11 telefonumuz əsə 647 düymə iyə buğan telefonumuz. Demək, telefonumuz yandı.
Hadi sizlere bir qatar görsətib ötəmiz. Demək, telefonumuz yalnız. Telefonumuz yalnız. Telefonumuz görüşürüz. Çünkü umumiyyətlə açılmanın hansıları açılmanın. Görsətib ötüşüm. Bir öncəki yaq görsətibimiz. Normal olsa. Gözü varış. Bir daha yalnız. Telefonumuzla görüşeceğiniz mümkün yazdıkını yine India versiya bu olduğu için hemen esası India versiyada çıkartıp tuttu. Nastrokiyasını ötəmiz ve hal-ağan telimizə uyartırışımız mümkün. Redmi Note 11 telefonumuza gelədən bolsaq, bir de görüşeceğiniz mümkün uca avtomatiski Uzbek diline təlləndirdi. Bu uca global versiya bu olduğu için İngiliz, Rus ve Uzbek dillerini sayılaş imkanı iyisli. Hemen istiyar, sağlanış yüklendi. Şimdi telefonumuz yandı, görüşeceğiniz mümkün. Demek ekranlarına gelədən bolsaq, AMOLED ekran bilan cihazlanan ikisən, nitinə gelədən bolsaq, yəni kuyaşda yarqısını açadan bolsaq, görüşeceğiz mümkün, radiyansası bərbir bu. Global versiyasında 800 nit buladı. Note 11 T5G versiyamızda Redmi Note 11'in özünde ise elbette 700 nit oladı. Hazır görüşeceğiniz mümkün. Çünkü global versiyasında umma razıca yok. Daha önce gözüme doğrusu Redmi Note 11 telefonumuz ekranı niti güçlürak diye bak görüntürdü. Lakin bir de hafta yarkısı var. Hafta yarkısına koyduğumu bulsak bir de indi ulusa mı, öyde mi, özün özü ligrofça klavar edin. Görüşeceğiniz mümkün. Karangı buladı. İşte. Az sizlere kameralarını görsatıp ötemiz. Demek kamerasına giremiz. Kameralarını göstereceğiz mümkün. Kameranın iki tane birisi düşürəmiz. Ve görəmiz. İkisinin ayrı sesini görün. Yok, onlarla bunu açılar. Göstereceğiz mümkün. Ucu Redmi Note 11 telefonumuz ucu dınıqraq makaranda. Şimdi yani göstereceğiz mümkün. Yani Mili çöp kanalı dedi nelerini. Yakınlaştırgan vaxtı ucu bıcırda payda oldu. Redmi Note 11 T5G versiyamızda. Göstereceğiz mümkün. Bunaki ucu dınıqraq ve anıqraq çıkarılıqan detalizasiyası arqa telefonumuza karaganda açayım. Lekin eğer de menden soruyduğum bolsanızla Redmi Note 11 telefonla təfsir yakalamanın için yanında kolda dım kompakt nedir adı? Çim Note 11 T telefonumuza karaganda. Lekin eğer de sizler global versiyasını satıp alaman desenizle, global versiyası Redmi Note 11 telefonumuza karaganda güçlürak işlep çıkarılığının için yanında ucu çatsat abnavleniyası bu rezime girişli kolla kuatlı devas koyuverdi global versiyasında. Bu India versiyasına geladon bolsak addiş ekranı Redmi Note 11'den radiyansası umuman yok. Demek hürmetli abunatçılar, bugün tələblərə binaen Redmi Note 11 T5G versiyası ve Redmi Note 11 telefonlarımızı sıravniyet kılıb görsətib verdik. Eğer de komentariyada yazıp kaldıradan bozansa, koldan gəncə başka telefonlarınızdan sıravniyet kılıb görsətib verici hərəkət kılamız. Yenki videolarımıza görüşkünçə, sağ salamət bulasılar.